bu rejim ki var, bu rejimle biz Dağlıq Qarabağı alabilmeyeceğiz. Bundan sonraki gelen kim gelse, o belki de zulümden alıp kurtardı Dağlıq Qarabağı. Ama bu rejimle gidip almak gayri mümkündü. Hatta bir defa ben çıkıştan birine demiştim ki, bizim arazimiz get-gede kisilir. Eğer belə gedersen 25 ilden, 30 ilden sonra biz başka torpaqları itirə bilərik. Ve misal da getirmiştim ki, ermeniler her devirde, hemşe torpaq iddiasında olublar. Gəncəyə de göz dikiblər, Naxçıvan da göz dikiblər, diğer yerlerde göz dikiblər. O zaman bir deputat hürdü mənim üstüme. Sözün əsl mənası hürdü. Ümumiyyətlə mən fikir vermişim ki, əgər mən milli məsələlərdən danışıramsa, o zaman hürməyə zəncirli itlər çoxdur. Üstümə qışqırdılar ki, hürsünlər. Mən də bunlara fikir verir. Mən də bunlara fikir verirəm, cavab daşatıram bunlara. Cavablarını verirəm. Bilirsiniz, bir məsələni deyim sizə. Bəzən mənə deyirlər şəhərlərdə ki, it ürər karvan keçər, çox gelirsənsə hər itə daşatmaq olmaz. Mənim sizə məsləhətim, mənim sizə necə deyirlər, tövsiyəm budur ki, her zaman gördünüz ki, it üstünüze hürür, dərhal bunu daş atın. Çünkü itler artık o kadar çoxalıblar ki, itlerin sayısı yoxdur ve karvanı getmeye koymurlar. Dərhal daş atmak lazımdır. Elə bilin, mən özüm, mən milli məsələdən çıxış edirəmsə, dərhal itler üstüme hürürler. Ne çox Jirinovski nikahdan kənar bağları, dərhal üstüme hürürler. Bunlar azmış kimi, Xameneyin de siğadan doğulmuş bağları var burada. Onlar da mənim üstüme cumurlar. Ama benim fikrim birdir. O fikirde ben dönem değilim. O deputatlar ki var ya, deyirlər ki, Dağlıq Qarabağ məsələsi həll olunub. Onların her biri cevap verəcəklər bu sözlerine göre. Cevap verəcəklər. Ve bir-birlerinin sözünü kəsəcəklər ki, bunu sən demiştin. Yox, bunu da sən demiştin. Mən bu cür dememiştim. Ama bir məsələ yadında qalsın. Bunların her biri, her adamın, her çıxışı, o deputatların, sabunlanmış deputatların her birinin çıxışları yazılır. Nəinki onların 88-ci ildən Kamran Bağırovun dediği sözlerden tutmuş, bugüne kadar her adamın çıxışı yazılır. Evvel video magnetofonlardaydı, bunlar yığdılar, koydular arxiva. İndi daha asandı, disklere çevirdiler, disklerde. Hamısı gedir, her birinin üzüne koyasırlar bunları ki, bunu sen demişsin. O gün mən gözləyirəm. Ve bu olasıdır. Səviyyəsi səviyyəsi danışırlar. Heç biri demir ki, Dağlıq Qarabağı almamışıq. Çatın bulan cəsarəti. Bunlar üçün qurulmalıdır. Nürnberg məhkəməsi ki, məhkəmə qurulmalıdır bunlardan ötürü. Hamısı deməlidir ki, bax sən bu falan sözü demişsən, sən falan sözü demişsən. İnkar demək olmasın. Respublikada vəziyyət olduqca ağırdı. Dözülməzdi. Və bütün, bayaq dediyim kimi, bütün bu dırnaq arası uğurların müqabilində qiymətlər belə elə bil ki, duruşa koyulub, yani maya duruşa koyulub, qiymətlər gündən günə artır, cəmaatın vəziyyəti ağırlaşır. Bu nəyə görə belə olunur? Onsuz da bilirlər ki, millətin vəziyyəti ağırdır. Gün gündən də ağırlaşır. Və cəmaat da deyir ki, nazirləri söhür, nazirləri tənqid edir. Deyir, Sokar belə gəldi, ondan sonra Sahib Abay belə getdi, Rövnək belə eləyir. Səhiyyə naziri düzgün aparmır. Bunlar kimdilər? Bunlar üzr istəyən piyadadılar. Buna peşka deyirlər şahmatda. Bunlar peşkalardılar. Bunların üzərinə haqq qoyublar, məbləğ qoyublar. Filan qədər verməlisən, hər ay verməlisən. Bunlar haqq verirlər. Bunlar neynəsinlər? 100 gün söylürlər. Hər dəfə baxın sosial şəbəkələrə. Mən görürəm ki, Sahil Babayev da heç nə qoymayıblar. Hər şeyi söylürlər Sahil Babayev. Sahil Babayev kimdir axı? Bunun nənəsi erməni olduğuna göre bunu qoyublar bu vəzifiyə, bu bilindi. Və ay bayda haqq verməlidir. Və ondan da başqa, doğrudan mı bunu biz bilirik? Xalq bilir, prezident bilmir. Prezident bilmir ki, Fərəc, Sumqayıtın katibi Fərəc Quliyevdir, kimdir? Onun nələri var, nələri yoxdur. Ben bunu bilmir, prezident bunu bilmir. Məgər prezident bilmir ki, Gəncənin icra başçı nələri var, nələri yoxdur. Bunu hamı bilir, mən bilirəmsə o da bilməlidir. Bunu hamı bilir, prezidentin xəbəri yoxdur. Qiymətlər bağlaşıb, cəmaat da oluna bilmir, biz bilirik, prezidentin bundan xəbəri yoxdur. Burada iki məsələ çıxır ortalığa. Bilirsiniz, ya prezidentin xəbəri yoxdur, onda bir söz çıxır. Əgər xəbəri yoxdur, bu necə prezidentdir? İkinci sual, prezidentin xəbəri var, ikinci sual cavab çıxır. Bən nəyə görə tədbir qılmır? Bilirsiniz, bu elə bir xaosa düşmür ki, xaos vəziyyətə. Bilmirik, nə deyək?
Millet yaşayabilmir deyirlər Sahil Babayev. O gün də bilmirəm hansı bir üzr istəyim ifadəmə görə bir qoca dılğırdan intervyu götürürlər. Deyirlər ki, qazın qiyməti qalxır, nə deyə bilərsiniz? Deyir tarif şurası. Tarif şurası bilər, prezident bilər. Tarif şurası mənə 20 çörək yemir. Tarif şurası kimdir? Tarif şurası da. Ondan sonra Maliyyə Nazirliyi də, ondan sonra necə dedilər Sahil Babayev də, bunlar heç nədirlər, bunlar peşqadan da peşqadılar. Bunlarda söymək lazım deyil. Bilirsiniz nəyə görə? Yuxarı deməyə gücümüz çatmır, hamı qorxur. Hamı qorxur. Bir nəfər yoldaş mənə gəlmişdi, mənə müraciət eləyir. Elə bilir ki, mənimlə səlahiyyətim var, əgər mən çıxış eləmişdim, mənim səlahiyyətim var. Yanıma gəlib, oturub stolda. Mən də qəbul eləmişəm. Demişəm, gəl da, mənim millətimin övladıdır. Stolun üstündə pul qoyur, 820 manat pul. Deyirəm, bu nədir? Deyirəm, bu pulu qazandıram. Mən, yoldaşım, bir də qızım. Üçümüzün əlimizə gələn 820 manat puldur. Deyirəm, başa düşdüm, mən neynə məliyəm? Deyirəm, xahiş edirəm, bunu bölün üçümüzün arasında. Biz nə yiyək? Biz 60 manat ayda veririk nəqliyyata. 60 manat nəqliyyata veririk biz. Mən baxıram bu sırada, 60 manat nəqliyyatə verəndən sonra, biz kommunalda filan qədər verəndən sonra, bir də xuda nəkərdə, birimizin əyəqqabısı cırla, birimizin pəncəri cırla, biz qaldıq havada artıq. Biz neyin yiyək dedi? Dedim, qızın harada işdi? Harada işdi, mən deyə bilməyəcəm, xəcalət çəkirəm. Arvadım harada işdi, onu da deyə bilməyəcəm, xəcalət çəkirəm. Özüm də harada işdirəm, onu da mən deməyəcəm, amma üçümüzün də alt təhsilimiz var. Deyirəm, qardaş, mənim səlahiyyətim yoxdur, mən heç kiməm, mən də sizin kimiyəm. Adətən vaxtı ilə bizim evimizə gəlirdilər, atamın evinə, atam gilə gəlirdilər, şikayət edirdilər. Atam sözünü, bunların sözünü qulaq açıda çatdırırdı yuxarı. Dedi, axı siz ziyalısınız. Dedim, mən ziyalı olub neynəmişəm, dedim, axı, mən ziyalı olmuşam, müdafiə eləmişəm. Ziyalı olub alt təhsil almışam, ziyalı olmuşam, xarici ölkələrdə işləmişəm, dedim. Mən bundan başqa, mən ancaq sizin sözünü çatdıra bilirəm. Dedi, çatdırın prezidentə. Dedim, bu bizim çıxışlarımıza prezident qulaq asmır. Sosial şəbəkələrə baxmır, qulaq asmır. Biz, mən sizə bir söz deyim, bilirsiniz. Ziyalı deyəndə biz ayrı cür başa düşürük. Ziyalı ancaq bizim respublikamızda hansı formadadır? Üç cür ziyalı var. Ziyalının biri pulu varsa, imkanı varsa, bu ziyalı sayılır. İkinci təbəqə, pulu yox, deməli vəzifəsi varsa, az çox, deməli bu ziyalıdır. Amma əsl ziyalı ki, qanır, dərk eləyir, o ziyalı sayılmır. İki nəfər ziyalı sayılır. Pulu var və vəzifəsi var. Bunlar ziyalı sayılırlar. Bilirsiniz, heç cür mümkün deyil marketlərə girmək. Hətta o günlərin, bilmirəm, özü deyib və yaxud bunun adından deyiblər, belə bir söz deyib bir siyasətçi. Deyib ki, tarif şurası qiymətləri artırır, amma prezident də acığa düşüb maaşları və pensiyaları artırır. Tarif şurası nədir? Kimdir tarif şurası? Məgər prezident bacara bilmir tarif şurası ilə? Ləğv eləsin tarif şurasını. Əhali narazıdır. Narazıdır, bildirir ki, işi bilməyənlər gəlirlər vəzifəyə.